Yayım sponsoru Sopsan Boyaları. Gelmiyorlar Kemal. Selamünaleyküm. Kemal, senden bir xahişim var idi. Ne xahiş? Kemal, bilirsən də qazandığım pullar elə hamısı iynə dərmana gedir. Evdən də zəng vurmuşdular, pul istəyirdilər. Dedim, bəlkə səndə olar. Bəlkə də inanmayacaqsan. Doğrudan da bu saat mənim imkanım yoxdur. Yaxşı, Kemal. Yoxdur, yoxdur da, canın sağ olsun. Yəqin pulların hamısını Bahar xanıma vermisən, ona görə... Yaxşı, sağ ol. Dayan görüm. Bahar xanıma nə vermiş, ha? Kemal, bayaq mən Bahar xanımın yanından keçirdim, telefonla danışırdı, təsadüfən onun işi. Nə işitdin? Nə bilim, valla, Bahar xanım kiməsə deyirdi ki, Kemal müəllim sağ olsun, mənə 10.000 manat pul verdi. Gəl şirkətə apar pulu. İnana bilmirəm. İnan. Şahla xanım sağ olsun, mənə hər şey danışdı. Dedi ki, sən bilərəkdən eləməmişsən, həyəcanlı olmuşsan. Vallah bilərəkdən eləmədim. Bilirəm, Lalə, bilirəm. Mən çox qorxdum. Elə bildim, tutacaqlar məni. Şahla xanım polisə deyəcək ki, yoldaşı yıxılıb. Həm də ki, lap elə deməsəydi də, biz qoymazdıq axı səni tutsunlar. Nə bilim, o adamla danışardıq, barışardıq, bir nəticəyə gələrdik. Çox sağ olun. Sizin bu yaxşılığınızı heç vaxt unutmayacağım. Siz mənə ailə oldunuz. Sən sağ ol, Lalə. Gər. Kaş anam deyildi, yanımızda olardı. Bəlkə heç bu qədər şey başımıza gəlməzdi. Amma sən narahat olma. Biz səni heç vaxt belə gündə tək qoymarıq. Çox sağ ol. Yaxşı, Kemal, sən narahat olma. Mənə biraz pul lazım idi, dedim bəlkə səndə nəqd pul olar, amma o da eyb yox. Ola bilməz. Kemal, nə ola bilməz? Başa düşmədim.
Dəqiq belə dedi. Başqa heç nə demədik. Mən orada qalmadım ki, Kamal. Bilmədim başqa nə dedi. Amma elə deməyinə, hə, dəqiq elə dedi. Gərək bunu eləməyəydin, Bahar. Haradaydın? Həyətdəydim, hava alırdım. Həkim deyir, vəziyyəti çox ağırdır. Nə vaxt ayılacaq məlum deyil. Başından travma alıb. Ona elə o da azdır. Qızım, yaxşı deyil. Günahdır, Allah acıq gedər. Bəs onun elədikləri günah deyil? Hə? Həyatımızı məhv elədi. Elə bilirsən, mənə o evdə qalmaq asandır. Nəysə, Nigar xanım gil gələndə sən də denən ki, getsinlər evlərinə. Onsuz da səhərdən buradadılar. Yaş, gəlsin deyərəm. Sən Nigar xanımdan harası getmişdin? Hə. Hara? Sağ olsun, Nigar xanım. Getdik, mənə biraz əyin baş aldı. Sən neynəmsən, qızım? Cəmaatı niyə xərcə salırsan? Yəqin nə qədər pul xərcləyib? Anacan, o qədər də xərcə çıxmadı. Hamısı Mustafa Tayətdən aldıq. Amma yenə də olsun, xərc çəkib. Ana, vallahi özü məcbur elədi. Heç mən razı deyildim. Sağ olsun. Allah həvəsini versin. Bəs aldıqlarını anı? Aşağı resepsiyonə qoymuşam. Alo, Sona xanım, buyurun, eşidirəm. Bahar, bu eşitdiklərim düzdür. Hansı eşitdiklər biz? Sən şirkətə necə gəlmişsən? Niyə cavab vermirsən? Heç, birdən sualı verdiniz. Qəfil çaşıb qaldım. Elxan burada işlədiyini bilirdim. Ona görə gəlib özüm işə düzəldim. Mənə düzündür. Sən şirkətə gələndə Kamal sənin kim olduğunu bilib götürüb şirkətə. Sona xanım, nə barədə danışırsınız? Sizi başa düşmürəm. Elxana yaxınlaşmaqdan ötürü Kamaldan kömək istəmişsən. Kamal öyrədib səni. Sona xanım, bilirəm, bütün bunları sizə Elxan deyib, amma belə bir şey yoxdur. Bilirsiniz, mən əslində bilirdim ki, Elxan burada işləyir. Ona görə gəlib özüm işə düzəldim. Yəni, Kamalın məsələ ilə heç bir əlaqəsi yoxdur. Həm də mən balama çörək pulu qazanmalıydım deyə iş axtarmağa vaxtım olmadı. Gəldim işə düzəlməyə, sağ olsun Kamal müəllim də məni işə götürdü. Sona xanım, yəni məni düzgün başa düşün. Bu məsələ ilə Kamalın heç bir əlaqəsi yoxdur. Elxan ona sadəcə şər atıb ləkələməyə çalışır. İnanmayın ona. Kamal mənim mənə bu qədər yaxşılıq eləyib. Mən bunu ona eləyə bilməzdim. Thank you.
Nigar xanım, sizə də əziyyət verdik. İstəyirsiniz, siz gedin. Yo, narahat olmayın. Yoldaşımızdan bir xəbər öyrənim, sonra bir yerdə gedərik. Nigar xanım, anam düz deyir. Siz evinizə getsəz yaxşı olar. Onsuz da başınıza dərd açdım. Necə yəni mən getsəm yaxşıdır? Sən bizə gəlməyəcəksən? Yox. Mən öz evimizə gedəcəm. Lalə, bəs biz niyə bütün bu əziyyətlərə dözdük? Ona görə dözdük ki, sən o evə qayıtmayasan, hə? Sən o evə qayıtsan, özün bilirsən də, atan səni o kişiyə ərə verəcək. O adamı ərə getmək istəyirsən? Bəs sonra nə olacaq? Evdəkilər buna narazıdır axı. O xanım mənə dedi, qızını götür apar. Şəhlə xanım, siz niyə o xanıma qulaq asırsınız? O qadın öz övladını, Kənanı qoruyur. Bəs ona nə deyəcəksin? Qoy ayılsın, mən danışaram ona. Lalə, sən müstəqil yaşdasan. İstədiyin vaxtı, istədiyin yerdə qala bilərsən. Atan oyanıb yuxudanla polislə bizim qapıya da gəlsə, səni apara bilməz. Səni zorla o adama ərə verə bilməzlər. Başa düşdün? Gözünüz aydın, xəstə özünə gəldi. Sən düz deyirdin, o eləyib. Nəyi, kim eləyib? Bahar mənim otağımdan pulları götürüb. Kəmal, ara gedirsən. Necə yenə ara gedirəm? Elədiklərinə görə cavab verməlidir. Kəmal, sən hardan bilirsən ki, o eləyib? Səndən sonra mən çox fikirləşdim. Bəlkə heç o eləməyib. Mən dəqiq bilirəm ki, o eləyib. Nəsə olub? Mən sənə inanmışdım. Başa düşmədim. Onsuz da o pulu mən sənə verəcəkdim. İkinci dəfə mən sənə zəng eləyəndə sən dedin ki, mən şirkətdən çıxmışam. Sonra mən sənə dedim ki, qayıdandan sonra pulu sənə qaytaracam. Sən neynədin? Mən neynəmişəm, başa düşmədim. Otağımdakı pulu sən götürmüsən. Yayımı sponsoru Sopsan Boyaları. Həkim, onu görə bilərəm. Hələ yox, xəstəni palataya götürdükdən sonra görə bilərsiniz. Çox sağ olun. Sağ olun. Çox şükür oyandı. Yoxsa canımızı qutara bilməzdik. Hər şeyə görə çox sağ olun. Sizə də əziyyət verdik.
Yox, narahat olmayın, əziyyət deyil. İstəyirsiniz, siz gedin. Özünə gəlib sizi görsə yaxşı olmaz. Əslində də istəyirsiniz. Biz qarşılaşmasa yaxşı olar. Gedək, Lalə. Gedək. İcazə vermə sənin gitsin, yaxşı? Sənə görə narahatam. Narahat olma. Nikar xanım, Allah haqqımızı xeyirli eləsin. Özünə gələndən sonra yəqin Lalədən əl çəkər. İnşallah. Amma Şəhlə xanım, yenə də deyirəm, nəyəsə ehtiyacınız olsa çəkinməyin, xəbər eləyin, yaxşı? Çox sağ olun. Siz sağ olun. Gedək. Nə? Siz nə danışırsınız? Mən heçin eləməmişəm. Əgər sən mənə 10 min desəydin, mən sənə 10 min verəcəkdim. Amma sən böyük səhv elədin. Kamal müəllim, nəyə istəyirsiniz and içim? Mən oğru deyiləm. Niyə mənə inanmırsınız? Mən heç bunların üzünü görməmişəm. Çünki pulu sən istəmişdin məndən. Belə çıxır ki, onda pulu mən götürmüşəm. Bəs bu pul səndən başqa kimə lazım idi ki? İxracatdan pul gələcəyini sən də bilirdin. Otağıma gələn sən idin. Pul istəyən sən idin. Sən elə bildin ki, mən sənə pul verməyəcəm. Ona görə də mən otağımdan çıxan kimi, gəlib otağımı axtarmışsan, pulu götürmüşsən, çıxıb getmişsən. Kamal müəllim, şəhv atmaq bu qədər asandı. Mən sizə deyirəm ki, mənim pullara əlim belə dəyməyib. Nəysə, pulları necə götürmüşsənsə, elə də qaytar yerinə. Çünki pulların hamısı mənə aid deyil. Axtarın. Haranı istəyirsiniz, oranı axtarın. Mən sizə nə deyirəm ki? Sizə deyirəm ki, pulların üzünü görməmişəm, əlim belə dəyməyib. Yaxşı. Sən məni məcbur elədin buna. Nə olar? Siz mənə niyə inanmırsınız ki, mən heç o pulların üzünü belə görməmişəm? Əlim belə dəyməyib. Rüstəm. Yaxşısan. Necə olacam? Görürsən, qızım məni nə hala salıb. Həkim dedi, özünü çox yormamalısan. Danışma, dincəl. Hanı qız? Buradadır. Sən yaxşılaş, gedə evə, evdə danışarıq. Az. Söz soruşuram səndən. Deyirəm, qız haradadır? Deyirəm, hana qız gəlməyib bura? Hə? Gəlib. Buradadır. Utanır bura gəlməyə. Onda utanan sifət yoxdur. Bura bax, məni kim vurdu? Oğlan anası vurdu, hə?
Sən nənəm Bahar? Nədir bu? Sən bu pulu məndən istəsəydin, mən sənə verməyəcəkdim. Mən götürməmişəm. Sən götürməmsən də. Pullar özləri öz ayağı ilə gəlib burada. Sənin işinə yarasınlar, ha? Kamal müəllim, tək oğlunun canlarını içirəm ki... Bəsdir! Oğlunun canlarını içmə. Uşağın burada heç bir günahı yoxdur. Günara xanım, Kamal müəllim, valla pulu mən götürməmişəm. Heç əlim belə pula dəyməyib, indi sinəlinizdə görürəm. Nəysə. Mən daha sənə sözüm yoxdur. Amma Bahar, bu hərəkət mən sənə heç yaraşdırmadım. Bəs pulun qalanı hanı? Yox, o vurmadı. Səni heç kim vurmadı. Sənin yadından çıxıb yəqin. Ayağın ilişdi, yıxıldın. Sən məni ələ salırsan... Ay! Ay! Başım. Baş. Nə oldu? Ay. Nə oldu sənə? Yalan danışırsan. Mən axmaq deyiləm. Məni kimsə vurdu. Ah. Sənin yadından çıxıb, sən yıxıldın. Ah. Yalan danışma. Eyb yox. Qoy buradan durum. Mən bilirəm nə edəcəm. İndi qızı çağır bura görüm. Hansı qızı? Hansı qız olacaq? Laləni deyiləm. Çağır bura. Səndən deyiləm, nə baxırsan üzümə? Çağır qızı bura, ona yaxşı iki kəlmə sözüm var deyəcəm. Rüstəm. Az nə Rüstəm? Dedim sənə çağır qızı. Rüstəm, mən sənə yalan dedim. Lalə burada yoxdur. Nə? Haradadır Lalə? Sən əsəbləşmə. Buradan sağ-salamat çıxaq gedə evə. Nigar xanıma tapışırmışam, özü gətirəcək qızı evə. Bu dəfə ciddi danışdım ondan. Sənin əsəblərin soyumasını gözləyirlər. Yalan danışırsan. Sən sakit ol, Nigar xanımı özü gətirəcək. Narahat olma. Ay, axmaq. Sən də inandın onlara. Yalan deməyəcək ki. Mən onunla danışdım. Dedim, ailədə hər şey olur. O da məni başa düşdü. Hünəri var. Bu dəfə gətirməsin. Gör, mən onların başına nə oynatacaq. Mənə niyə inanmırsınız? Mənim o pullardan xəbərim yoxdur, heç nə bilmirəm. Heç nə bilmirsən? Pullar buradadır. Amma hamısı deyil. Hanı bəs? Qalanı hanı? Kamal mənim, and içirəm. And içirəm ki, o pulda mənim xəbərim yoxdur. Əlim belə dəyməyib. Düzdür. Mənim pula ehtiyacım vardı. Mənim yox, evində qaldığım qadının. Dedi ki, uşağa havayı baxıram. Bizdə havayı qalırsam, mənə biraz borç pul tap. Var, bəsdir. Bəsdir. Kamal mənim, mən də gəlib sizin yanınızdan pul istədim sizdən. Yadınızdadır, pul istədim ona görə də. Amma mən oğru deyiləm, heç otağınıza belə girməmişəm. Pulların qalanı hanı? Bilmirəm. Bilmirsən. Xoş. Mən səni başa düşürəm. Yəqin sənə pul lazım olub. Götürmüsən,
xərcləmisən. Amma sənə yenə də deyirəm. Mənə heç bir dəxli yoxdur. Pulları necə götürmüsənsə, elə də qaytar yerinə. Kəmal mənim, siz mənə bu qədər yaxşılıq elədiniz, işə götürdünüz. Mən belə bir şeyi sizə qarşı necə eləyə bilərəm? Görünür, səhv eləmişəm. Böyük səhv eləmişəm. Niyə mən bu pulu başqalarının otağından tapmadım? Sənin otağından tapdım, niyə? Əgər xərcləmişsənsə, mən çıxım gedim. Yox, əgər xərcləməmişsənsə... Siz mənə niyə başa düşmürsünüz? Niyə başa düşmürsünüz mən? Mən deyirəm ki, mən pulu görməmişəm. Bayaqdan sizə mən and içirəm ki, pulu görməmişəm. Pula əlim belə dəyməyib, istəyirsiniz la polis çağırın. Əl izini yoxlayam orada, mən pulu görməmişəm. Oğru elə qışqırdı ki, doğrunun bağrı yarıldı. Bəs kim götürüb pulu? Neysə. Mən başa düşdüm. Çox heyf. Mən sənə inanmışdım. Bizim şirkətdə ilk dəfə də belə hadisə olur. Oğurluq hadisəsi. Amma bəs görəsən pulların qalanı hanı? Əgər bu götürülmübsə, başqa kim götürə bilər? Sən keç otağa, sonra qalxarsan yanına. Nigar, hərə gedirsən? Gəl, sənə sözüm var. Ay, ay gün, bilirəm nə barədə danışacaqsan, heç halım yoxdur, incimə. Mənə bax. Bu qıza deyilən çox yerlərim yataqlanmasın. Onu da qoymayacağım, bu evdə qalsın. Lalə, sən gel otağa. Gel görüm, sən nə demək istəyirsən, gəl bura gör. Nə olub sənə? Niyə qızın yanında elə danışırsan? Nə əldə eləyirsən? O qızda bir damca bir həy olsaydı, rədd olub gedərdi xarabasına. Ay balam, neyniyib bu qız sənə? Hə? Aygün, qarışma mənim işimə. Özüm bilərəm, eşitdin, özüm bilərəm. Qarışma mənim işimə. Özüm bilərəm deyirsən, amma əziyyəti mən çəkirəm. Mənim balalarım çəkir, başa düşürsən? Neynəmişəm sən balalar va? Daha nə edəcəksən? Bu nə hoqqadır, hə? Biri gəlir, az qalır adamı öldürsün, yıxırsız kənanın üstünə. Biri də gəlib, keçib oturub evimin yuxarı başında. O biri, birincisi sənin uşağın həyatını xilas eləyib. O birisi də evin yuxarı başına keçib, nə edib sənə? Daha nə edəcək? Gördüm də gələndə. Kefdən gəlirdiniz. Əlvizdə sumkalar, alışverişdən gəlirdiniz. O mənim puluma alınıb. Sənin puluma yox, mənim puluma. Amma heç kim işləyib əziyyət çəkmir. Hamısı Kəmaldan çıxır. Xeyir olsun, biz onu buna əyin baş almalıyıq. Ha, sən də demək istəyirsən ki, mən işləmirəm. İşləyirsən ki, sən. Xanım kimi gedib, xanım kimi gəlirsən. Sən də gözvə girən elə budur. Amma əziyyəti Kəmal çəkir. Mən məzim. Kəmal əziyyət filan çəkmir. Yadında saxla. Kəmalın işlədiyi o şirkəti mənim rəhmətliyi atam əziyyətlə qurub yaradıb. Kəmal da orada rəhbərlik eləyib. O şirkətdə mənim də payım var. Amma o şirkətdə əziyyəti Kəmal çəkir. Yayım sponsoru Sopsan boyaları. Sən nəyə mən Kəmal qədri bilən olmusan? Hə?
Yadında saxla. Əgər mən bu evdə olmasaydım, çoxdan Kemaldan boşanardın. Neyse Aygün, o qız bu evdə qalacaq. Sən istəsən də, istəməsən də. Bu söhbət burada bağlanır. Bir də heç vaxt açmırsan. Həh, mən heç nə eləyə bilmərəm. Amma bu evin böyüyü var. Kemal nə dedi olmalıdır, başa düşdün? Bilirsən nə var? Sənə son vaxtlar demirəm, ağın çıxardırsan. Həddivi bil. Eşitdin, həddivi bil. Həh, bir də. Bugün bu evdə olanlardan bircə kəlmə. Eşidirsən? Bircə kəlmə. Kemalın qulağına çatsa, daha məndən incimə. Sənə dedim ki, otağa get. Dayanıb Aygünə qulaq asma. Nigar xanım. Aygün xanım çox əsəbləşib. Gərək Kənan hər şey olduğu kimi deyərdi. Lalə, özü elə aparırsan ki, elə bil Aygünü birinci dəfədir görürsən. Elə bil bu adamın xasiyyətinə bələd deyilsən. Bələdim. Amma onu da başa düşürəm. O Kənana görə. Lalə, yadda saxla. Kənan olsa da, olmasa da, Aygün əgər dalaşmaq istəyirsə, mütləq söhbət tapacaq. Yaxşı, sənə get dincəl, bugün çox yorulmusun, get. Necə ola bilər ki? Hardan xəbər tuta bilər? Yaxşı tutalım ki, xəbər tutdu. Bəs hardan bilir ki, o pullar ora necə gəlib? Və niyə götürməsin? Dayan, dayan. Pulları Azad götürdü. Sonra nə edir? Yox. O qız boş yerə elə ağlayıb and içməzdi. Deməli ki, o götürməyib. Azad götürüb. Ay, sən əclaf. Telefonu söndürüb.
Alo, Azadı otağıma çağırın. Nə? Çıxıb? Yox, yox, lazım deyil. Yaxşı. Həcılaf, şərəfsiz. Pulları da götürüb qaçıb. Məni vuran. Evin yıxılsın sənə. Dayan. Əllərimi kəsəcəm sənin. Şəhla. Az nə oldu bu dərman? Başım çatladı axı. Ay. Ah. Tez ol. Al bunu iç. Ay, həkim çağırmaq lazımdır. Keçmir bu zəhərmar baş ağrısı. Dərmanın içində, keçəcək. Evə gələndən yatıram, hələ də keçmir. Saat neçədir? Sən dincə saatını yenirsən. Əşi, yatmağa görə soruşmuram. Niyə gəlmirlər, harada qaldılar? Nə bilim, ay Rüstəm, demişlər gələcəyik. Yəqin gələrlər. Götür telefonu, zəng elə ona. Tez ol. Tez ol, başım çatladı. Axşam oldu. Bu Azad hələ də gəlib çıxmadı. Deməli, qaçıb. Yaxşı, bəs birdən hər şeyin üstü açılsa... Şərəfsiz özünü təmizə çıxarmaq üçün iş atacaq mənim üstümə. Oh,
Yayımı sponsoru Sopsan Boyaları.